Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden Resulullah. Əzizlərim, bu günləri Uca Allah Subhanahu Teala'nın bir ayəsini oxuyacaq. Uca Allah Teala buyurur ki, Bəlil insanu alə nəfsihi basira. Həqiqətən də insan özü özün yaxşı tanıyır. Bəli, əgər bütün insanlar səni tərifləsələr, əgər sən o tərifi haqqı etmirsənsə, onun sənə heç bir xeyri yoxdur. Çünki sən özünü daha yaxşı tanıyırsın. Əgər bütün insanlar səni pisləsələr, qınasalar və sən o qınağı gərəkdirmirsənsə, o qınağın da sənə heç bir ziyanı yoxdur. Və sən nə qədər salih insan, yaxşı bir şəxsiyyət olursansa ol, heç də o demək deyil ki, insanlar səni sevəcəklər. Necə ki, peyğəmbərləri sevməyənlər də olmuşdur. Həmçinin insan nə qədər günah sahibi olursa olsun, nə qədər alçaq birisi olursa olsun, yenə də onu sevənlər tapılır. Necə ki, Fironu, Qarunu, Nəmrudu sevənlər olmuşdur. Bir dəfə Mutrif ibn Abdullah deyir ki, İmam Malik məndən belə soruşdu. İnsanlar mənim barədə nə danışırlar? Dedim ki, dostlarımız, sadiq insanlar səni tərifləyir, düşmənlər, pis insanlar isə sənin barədə pis danışırlar. Deyir Allah həmd olsun ki, hələ də insanlar belə davam edir və şükürlər olsun ki, insanlar hamısı bizim barədə eyni sözü demir. Bunu demək də qəsdi odur ki, insanlar əgər hamısı onu tərifləsəydilər, qorxur ki, bundan arxainlaşar və qururlaşardı. Və insanlar əgər hamısı onu pisləsəydilər, qorxur ki, o həmin o dediyi şeylərdən onda da olmuş olardı. Ona görə heç də insanların dediyinə, insanların tərifinə allanmaq lazım deyil və həmçində insanların qınağından məyus olmaq lazım deyildir. Bəlil insanu alə nəfsihi basira. Həqiqətən də insan öz-özün daha yaxşı tanıyır. Elhamdülillah.